Salam, əziz uşaqlar, xoş gəldik. Növbəti dərsimizə başlayırıq. Uşaqlar, bugünkü dərsimizdə biz həyatın yaranması haqqında deyilənləri daha da genişləndirəcəyik. Yəni, müəyyən təsəvvürləri artıq biz kimlər necə deyib, yer üzərində həyat necə yarana bilərdi. Bunu daha qədimdən başlayaraq, müasir devrə qədər araşdırsaq, onların yenə də müəyyən fikir ideya sahiblərinin, fərziyə irəli sürənlərin fikirlərini sizinlə birlikdə paylaşacağıq. Və mövzumuza nəzər salsaq, mövzumuz belədir. Həyatın yaranması haqqında təsəvvürlərin inkişafı, həyatın əmələ gəlməsi haqqında müasir təsəvvürlər. Bax, görürsünüz, mövzuda biz dediyimizi əks elətdirdi. Yəni, təsəvvürlər getdikcə inkişaf eləməyə başladı. Həyatın yaranmasını hərə bir cür qəbul elədi. Və biz təsəvvürlərdən danışanda görkəmli şəxsiyyətlərin, alimlərin fikirləri ilə tanış olub, onların hansının fikrinin sonradan daha düzgün olduğu nəticəyə gələcəyik. Həyat anlayışını biz bildik ki, nə deməkdir? Yəni, siz artıq Engelsin, Wolfensteinin həyat haqqında verildiyi, göstərildiyi ifadələri yadınıza salsanız, görəcəksiniz ki, həyat təbii ki, artıq canlıların yaşama üsuludur. Ancaq o canlı oldu ki, Engelsin diliyle desək, o öz-özünü yeniləşdirə bilir. Amma həyat necə yarandı? Axı, biz qeyd elədik ki, Yer planeti, Günəş sistemi planetləri içərisində olan bir planetdir və Günəşdə hal-hazırda olan hansı şərait varsa, Yer planeti də əvvəlcə o şəraitdə olub. Elə bir şəraitdə 1000 dərəcələrlə temperaturada həyat yarana bilməzdi. Bəs həyatın yaranmasına necə alimlər yanaşıblar və fikirlər söyləyiblər? Gəlin bir neçəsi ilə tanış olaq. Yəni, biz onların hansının düz, hansının səhv olduğunu hələ araşdırmayaq. Sadəcə olaraq, müəyyən alimlərin həyat haqqında dediyi fikirlərlə tanış olaq. Misal üçün, görkəmli şəxsiyyətlərdən biz yadımıza salsaq, siz təbii ki, Aristotel haqqında eşitmiş olarsınız. Yəni, müxtəlif fənlərdə bir dahi kimi Aristotelin adı çəkilir. Və siz bilirsiniz ki, Aristoteldən əvvəlki, yəni Sokratdı, Platondu, Yunan dahiləri deyək də onlara adlar tez-tez hallanır və onların davamçısı kimi də biz Aristoteli qeyd eləyə bilərik. Deməli, həyatın yaranması haqqında Aristotelin fikirləri var. Onun fikirləri nədən ibarətdir? Həyatın yaranması haqqında o danışanda və onun tərəfdarlarının fikrincə, cansızların daxilində elə bir qüvvə var ki, o sonradan həyat qabiliyyətinə çevrilə bilir. Aristotel bunu iş görmə fəaliyyəti kimi adlandırır. Deməli, onda belə nəticəyə gəlirik ki, Aristotelin dediyi abiogeniz nəzəriyyədir. Yəni, cansızdan canlı yarana bilər. Və onun nəzəriyyəsini biz spontan nəzəriyyə adlandırırıq. Bu nəzəriyyəyə görə yadımızda saxlayaq ki, Aristotelin fikirləri nədən ibarət oldu. Digər bir nəzəriyyə, panspermiya nəzəriyyəsi. Biz keçən dəfə panspermiyadan danışmışdıq və izah eləmişdik ki, panspermiya nədir? Yadımıza salsaq ki, panspermiya bizə, daha doğrusu bizim planetə, başqa planetlərdən canlıların gəlməsidir. Alimlərə nəzər salsaq, Richter, Arrhenius sizə tanışdı. Bernatski'nin adını bəlkə də eşitmişsiniz. Bu görkəmli mütəxəssislər deyirlər ki, həyat bizə, daha doğrusu Richter deyir, Arrhenius və Bernatski isə onu təsdiqləyir. Ki, bəli, bizə başqa planetdən canlı rüşeyimləri gələ bilərdi. Hətta
Onlara sual verəndə ki, o canlı rüşeyimləri o planetdən bizə gəlsin, onlar güclü temperatura, günəşin o şualarının təsirinə dözə bilərdilərmi? Düzdür, alimlər son devirlərdə müəyyən eləyiblər ki, sporlar, bəzi toxumlar çox yüksək temperatura davam gətirə bilirlər. Hətta onlar maye azotda, maye oksigendə, yəni orada onlara təsir göstərəndə, onlar dözümlüdürlər. Deməli, başqa planetdən bizə gələ bilərdi canlı. Amma onlara sual verəndə, axı o planetlər də günəş sistemindən ayrılan planetlərdir. Yəni, günəşin olduğu şərait onlarda da olubdur. Bəs onlarda canlılar necə əmələ gəlir? O suala cavab tapa bilmirlər. Yəni, bu deməkdir ki, bəli, biz bilirik ki, bizə kometlər gəlir, meteoritlər gəlir. Onların hardasa o çatlarında və s. onlar gizlənib, o rüşeyimlər bizə gəlib çatardı deyək ki. Amma bəs orada həyat varmı? Başqa planetdə həyat varmı? Bəs siz özünüz bilirsiniz ki, müasir devirdə başqa planetlərdə hələ canlıların olduğu müəyyən olunmayıb ki, onlar bizə gəlib çata bilsinlər. Deməli, biz bununla da yadımızda saxlayırıq ki, bəzi alimlərin fikirləridir və onunla biz razılaşacağıq, yoxsa razılaşmayacağıq. Həyatın əbədiliyi, yenə də Alman alimi Preyer və onun da tərəfdarı Vernadsky, onlar qeyd edirlər ki, həyat əbədidir, yəni həyat yaranıb və əbədi də olacaq. Harada yaranıb, necə yaranıb, yer planetində həyat varıdırmı? Bax, bunları onlara sual verəndə təbii ki, versəydik, onlar mən ilə gəlir ki, özləri də bu sualın cavabına çox cavab verə bilməzdilər. Bəs onda gəlin görək, bizim həyatın əmələ gəlməsi məsələsini hansı alimlər öz təcrübələri ilə ispat eləməyə çalışıblar? Yəni, müasir devirdə cansızdan canlı əmələ gələ bilərmi sualı çıxır meydana? Bunu araşdırmaq üçün Francesco Redi'nin təcrübələrinə nəzər salaq. Yəni, burada biogeniz nəzəriyyə deyirik. Bu deməkdir ki, canlı canlıdan yarana bilər, cansızdan yarana bilməz. Bunu ispat eləməkdən ötürü Francesco Redi belə bir təcrübə aparıb. O, 8 şüşə qab götürüb, 8 şüşə qabın içərisinə təzə kəsilmiş ət parçaları qoyub, onların 4-ünün üzərini, baxmayaraq ki, burada biz 4 dənəsini görürük, yəni yarı-yarı, amma əslində 8 qab götürüb, onların 4-ünün üzərini açıq saxlayıb, bax fikir verirsinizsə, orada qabların ağzı açıqdır, ancaq 4-ünün isə üzərini bağlayıb, yəni onun ağızları bağlıdır. Bir müddət keçəndən sonra ağzı açıq qablarda başlayıb quşlar gəzişməyə, ancaq ağzı qapalı qabda heç bir qurt yoxdur. O qurtlar hardan yarandı? Fikir verirsiniz, qabların içərisinə milçəklər daxil olub. Deməli, milçəklər ətin üzərində yumurta qoyub. Milçəklərin sürfələri bilirsiniz ki, qurt formasındadır artıq siz. Biologiya dərslərindən, əvvəlki siniflərimizdən və onun içərisində olan qurtlar ətin özündən əmələ gəlmədi. Kənardan milçəklər tərəfindən qoyulan yumurtadan çıxmış sürfələr oldu. Deməli, Francesco Redi bu təcrübəsi ilə ispat eləməyə çalışdı ki, daha doğrusu ispat elədi ki, müasir devirdə cansızdan canlı yaranmaz. Bu ət parçası cansızdır. Əgər o canlı yaşayan idisa, onda onun bir tərkib hissəsi idi. Ancaq kəsiləndən sonra bu cansız maddədir. Deməli, Redi'yə görə bunu artıq biz müəyyənləşdiririk. Və Redi'dən sonra Louis Pasteur belə bir təcrübə apardı. Təcrübədə götürülüb bulyon, ət suyu. Həmin ət suyunun, fikir verirsinizsə, esvari boğazlı şüşə kolba ilə örtüldüyü görünür. Və qaynadılır həmin ət suyu. O qaynadıldıqdan sonra sakit bir yerə qoyulur. Sakit bir yerə qoyulur, siz bunu müşahidə edirsiniz. Deməli, burada neçə gün keçməsinə baxmayaraq, heç bir orada dəyişiklik görünmür.
Elə necə varsa, ət suyu o qaydada da qalır. Ancaq ət suyunu gətirib, bu esfari boğaza qədər çatdırıb, sonra yenidən yerinə qaytardılar, daha doğrusu Pasteur bunu qaytardı və bunu qaytarandan sonra, artıq bir neçə gündən sonra, əgər diqqətlə baxsaq, bulyonda dəyişiklik baş verdi. Orada qıcqırma və s. Xarab olma deyirsiniz buna. Bax, elə bir proses baş verdi. Deməli, burada haradasa mikroorqanizmlər fəaliyyətə başladı. Bəs niyə əvvəlcə o mikroorqanizmlər fəaliyyətdə olmadılar? Deməli, nəticə çıxardırıq. Esfari boğazda onlar keçə bilmədilər içəri. İçəri keçə bilmədiklərinə görə orada heç bir proses getmədi. Amma yaxınlaşdırdıq həmin sporlar deyək, mikroorqanizmlər deyək. Onlar daxilə keçən kimi fəaliyyətə başladılar. Və o fəaliyyət nəticəsində artıq burada dəyişiklik baş verdi. Deməli, bu təcrübə ilə də ispat olundu ki, müasir devirdə cansızdan canlı yaranmır. Canlı yalnız canlıdan yaranır. Və onda yeni suallar meydana çıxır. Yaxşı, yer steril idi. Əgər yer steril idisə, bəs canlılar necə yarandı o devirdə? O devirdə yaranmanın biri avtotrof yaranışdır. Amma avtotrof yaranışa görə fikirləri nəzərdən keçirdəndə deyirlər ki, qeyri-üzvi maddələrdən üzvi maddə sintez olundu. Deməli, avtotrofluq birincidir. Bax, nəticəyə gəlirik ki, bu baxışın tərəfdarları deyir ki, qeyri-üzvi maddədən üzvi maddə sintez olundu. Buna deyilir avtotrof baxış. Amma biz bunu da razılaşaq mı görəsən? Bəzi alimlər bununla razılaşmadılar. Və onlar ikinci bir baxışla, yəni heterotrof yaranış. Bu o deməkdir ki, ilk canlı orqanizmlər avtotrof yox, heterotrof olurlar. Və alimlərə nəzər salanda Oparin, Holdein, bunlar həyatın yaranması haqqında fikirlərə gələndə belə fikirlər əli sürdülər ki, yer kürəsi əvvəlcə soyuq olub. Biz bu fikirə bir dəfə əvvəlki dərsimizdə gəlmişdik. Sonra orada radioaktiv maddələrin parçalanması nəticəsində yüksək temperatur əmələ gəlməyə başlayıb. 1000 dərəcələrlə temperatur. Belə bir şəraitdə təbii ki, canlı yarana bilməzdi. O yüksək temperaturda heç bir orqanizm davam gətirə bilməzdi. Və orada yer kürəsi getdikcə yenidən soyulmağa başladı. Və burada hətta yer kürəsinin 3 təbəqədə toplanan maddələri belə oldu. Yəni, qazlar üst təbəqədə, yüngül elementlər digər, yəni qaz olmayan hansı ki o maddələr var, qeyri qazlar, onlar orta təbəqədə, ağır maddələr, ağır metallar isə ən aşağı təbəqədə toplanmağa başladı. Və soyuduqca yer planeti artıq orada, qazlar yuxarıda, suya çevrildi və həmin o su başladı planetin üzərinə yağış şəklində tökülməyə və okeanlar əmələ gəldi. Okeanlar əmələ gələndə atmosferdə olan qazlar, hansı ki o qazların içərisində oksigen yoxudur, çünki oksigen digər elementlər tərəfindən tutulurdu, qoymurdu atmosferə çıxsın, ancaq digər qazlar orada var idi və həmin qazların ildırım çaxması, şimşək çaxması nəticəsində müəyyən maddələrə çevrilməsi və artıq yavaş-yavaş canlıya addım atılması baş verir. Deməli, burada onların həyatın əmələ gəlməsi haqqında 3 pilləsi, yəni birinci qeyri-üzvi maddələrdən üzvi maddə sintez olunacaq, ikinci həmin maddələr qatılaşacaq, üçüncü isə özün türətmə qabiliyyəti meydana çıxacaq. Bax, bu fikirlə onlar həyatın yaranması haqqında pillələri müəyyən eləməyə başladılar. Və hətta onlar artıq nəticəyə gəldilər ki, canlı yaranmamışdan əvvəl artıq addım atılırsa və biz onların qidalanma tipini götürürüksə, ilk canlılar heterotrof ola bilərdilər. Yəni, bu ehtimaldır. Təbii ki, bu ehtimaldır. Və Holdein də bunun tərəfdarı çıxmışdı. Və biopoiz fərziyə fikir verək.
Birinci mərhələ, üzü monomerlərin abiogen sintezi, dediyimiz alimlərin fikirlərinin təsdiqlənməsi. İkinci mərhələ, bioloji polimerlərin yaranması, biz bunu bir daha araşdıracağıq ki, onlar necə yaranırdılar. Üçüncü mərhələ, membran strukturlarının yaranması, yəni artıq hüceyriyə doğru addımdır və hüceyrələr yaranmağa başlayır və bu hüceyrələr də sonradan bilirsiniz ki, müxtəlif canlılar aləminin nümayəndələrinə təkamül nəticəsində çevrilməyə başlayacaq. Deməli, müasir təsəvvürlərə görə də həyatın yaranması haqqında müxtəlif baxışlar var. Siz özünüz dərsliyinizi oxuyanda, oradakı tapşırıqları edəndə siz özünüzün öz yanaşmanızı götürün ki, siz bunlardan hansına inanırsınız? Təbii ki, bu fərziyələrdir, tövsiyələrdir, o fikirlərdir. Hansıyla razılaşsanız, öz sinif yoldaşlarınızla da fikir mübadiləsi apara bilərsiniz. Hələlik, sağ olun, gələn görüşümüzə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz onun sinif kimyasında doymamış karbohidrogenlərin və siklik karbohidrogenlərə aid olan hissəni təkrar edəcəyik. Yəni, ümumi ifadə etsək, onun sinifin ikinci yarım ilində keçirmiş mövzuların təkrarını xülasəsinə baxacaq. Üzvü maddələrdən doymamış alifatik karbohidrogenlərin nümunəsi olaraq ilk öncə biz alkenləri öyrənmişdik. Alkenlər CnH2n ümumi formuluna sahib maddələrdir. Alkenlərin tərkibində 1-2 qat rabitə mövcuddur. Alkenlərin adlandırılması izomerliyi 2 qat rabitənin yerinə və onun mövqeyinə əsaslanır. Alkenlərdə əlavə olaraq 2 qat rabitə əsasən həndəsi izomerlik mövcud olacaqdır. Yəni alkanlarda mövcud olan quruluş izomerliyindən əlavə alkenlərdə həndəsi izomerlik, cis trans izomerliyi mövcuddur. Alkenlər ümumiyyət etibarilə kimyəvi sintez proseslərinin nəticəsində əldə edilirlər. Alkenlərin əsas fiziki və kimyəvi xassələri tərkiblərində doymamış karbonun olmasına əsaslanır. Nümunə üçün gəlin buten 1-in quruluşunu yaxından tədqiq edək. Buten 1 dedikdə biz birinci karbonda mövcud olan 2 qat rabitəni nəzərdə tuturuq. Buten 1 alifatik quruluşlu doymamış karbohidrogendir. Birinci karbonla ikinci karbon arasında 2 qat rabitə mövcuddur. Bu o deməkdir ki, birinci və ikinci karbon SP2 hibridləşmə formasına sahibdirlər. Deməli, sigma rabitələr SP2 hibrid buludlarının örtülməsi nəticəsində, digər ikinci rabitə isə P elektron buludlarının örtülməsi nəticəsində ortaya çıxır. Alkenlərin digər bir nümunəsi isə buten 2-dir. Gördüyümüz kimi, molekul formulu olaraq buten 1 və buten 2 eyni molekul formulundan sahib olacaqlar. Yəni, hər ikisində 4 karbon və 8 hidrogen mövcuddur və quruluşlarında şaxələnmə də mövcud deyildir. Amma 2 qat rabitənin mövqeyi dəyişmişdir. Yəni, birinci karbonda olan 2 qat rabitə ikinci karbona keçmişdir. Buten 2-də 2 qat rabitə 2-ci və 3-cü karbon arasında mövcuddur. Buten 2 eyni zamanda həndəsi izomerliyə sahibdir. Həndəsi izomerlik dedikdə biz metil qruplarının fəzada eyni istiqamətlənməsini və ya əks istiqamətlənməsini nəzərdə tuturuq. Əgər metil qrupları, yəni qonşu karbonlardakı metil qrupları eyni istiqamətə yönələrsə, onda cis buten 2 tərs istiqamətdə yönələrsə, onda transbuten 2 olacaqdır. Alkenlərin xarakterik reaksiyaları 2 qat rabitənin doymasına əsaslanır. Bu reaksiyalara biz birləşmə reaksiyaları deyirik. Birləşmə reaksiyalarında biz 2 qat rabitəyə hidrogen qazı, halogenlər və ya hidrogen xlorid, su kimi maddələri əlavə edə bilərik. Ekrandakı nümunədə biz 2 qat rabitəyə hidrogen xloridin əlavə edilməsini tədqiq edəcəyik. Gördüyümüz kimi 2 metil buten 2, yəni ikinci karbonda 2 qat rabitə başlayır və metil qrupu da ikinci karbona birləşmişdir. Burada diqqət etsək, 2 qat rabitənin tərəflərindən birində hidrogen mövcud deyildir. Digər karbonda isə bir hidrogen mövcuddur. Nəticədə alına biləcək məhsullardan
iki izomer mövcud ola bilər. Birinci izomerimiz 2 metil, 2 xlor, butan. İkinci izomerimiz isə 2 metil, 3 xlor, butan olacaqdır. Amma praktiki nəticələr bizə onu göstərir ki, əsas məhsulumuz 2 metil, 2 xlor, butandır. Bəs nə üçün 2 metil, 3 xlor, butan yox, 2 metil, 2 xlor, butan əsas məhsuldur? Bu məhsulun əldə edilməsi Markovnikov qaydası ilə izah edirik. Markovnikov qaydası keçid karbokationlarının davamlılığının müqayisəsinə əsaslanır. Yəni, 2 xlor, 2 metil butanın əldə edilməsi zamanı keçid karbokationu üçlü karbokation olacaqdır. Digər məhsulda isə ikili karbokation əmələ gəlir. Üçlü karbokation ikili karbokationdan daha davamlı olduğu üçün əsas məhsul olaraq 2 xlor, 2 metil butan əldə edilir. Bunu qısaca Markovnikov qaydası olaraq ifadə etsək, onda hidrogen, hidrogenin çox olduğu karbona, digər qrup isə hidrogenin az olduğu karbona birləşəcəkdir. Nəticədə 2 xlor, 2 metil butan əldə ediləcəkdir əsas məhsul olaraq. Alkenlərin digər xarakterik birləşmə reaksiyası polimerləşmə reaksiyasıdır. Polimerləşmə reaksiyasında kiçik alken qrupları bir-birinə əlavə edilərək nəticədə uzun zincirlər əmələ gəlir. Bu reaksiyanın nəticəsində ikiqat rabitə qırılmış olur və bütün karbonlar bir-birlərinə sigma rabitələrlə birləşmiş olurlar və nəticədə böyük molekul kütləli üzvü maddələr əmələ gəlmiş olur. Bu maddələrə ən yaxşı nümunələrdən biri etilendən əldə edilən polietilen və ya vinil xloriddən əldə edilən polivinil xlorid olacaq. Alkenlərdən sonra biz alkadienləri öyrənmişdik. Alkadienlərin alkenlərdən fərqi tərkiblərində 2-2-qat rabitənin mövcud olmasıdır. Alkadienlərin ümumi formulu CnH2n-2 olacaqdır. Alkadienlərin izomerliyi bu 2-qat rabitələrin mövqelərinə və ya quruluşlarındakı şaxələnməyə əsaslanacaqdır. Eyni ilə alkenlərdə olan həndəsi izomerliyi alkadienlərə də tətbiq edilə bilər. Alkadienlərin adlandırılmasında sona DN, yəni 2-2-qat rabitənin olduğunu vurgulayan əlavəni artırmış olacaq. Alkadienlərin kimyəvi reaksiyaları alkenlərin reaksiyalarına oxşardır. Amma 2-qat rabitələr arasında əmələ gələn pi rabitə sisteminin xüsusiyyətlərini özündə əks etdirəcək. Alkadienlərə nümunə olaraq 1-3 butadieni ekranda görürük. 1-3 butadienin 2-qat rabitənin mövqeyinə görə digər bir izomeri isə 1-2 butadien ola bilər. Alkadienlərdən sonra biz alkinləri öyrənmişdik. Alkinlər tərkibində 1-3-qat rabitənin olduğu açıq zincirli karbohidrogenlərdir. Alkinlərin ümumi formulu CnH2n-2-dir. Alkinlərdə bu formulun olması bizə onu göstərir ki, alkinlərlə alkadienlər siniflər arası izomerlik əmələ gətirmiş olurlar. Beləliklə, biz izomerlik anlayışına növbəti izomerliyi əlavə etmiş oluruq. Alkadienlərlə alkinlər siniflər arası izomerlik əmələ gətirirlər. Alkinlərin adlandırılmasında karbohidrogenin sonuna in əlavəsini edəcəyik. Yəni, etan alkanı, eten alkeni, etin isə alkini göstərəcək. Və ya butan doymuş karbohidrogeni, buten alkeni, butin alkini, 1-3 butadien kimi adlandırma isə dienləri göstərəcəkdir. Adlarını çəkdiyimiz karbohidrogenlərin hər birində 4 karbon mövcuddur. Amma karbonların hibridləşmələri və ya karbonlardakı hidrogen sayları müxtəlif olacaq. Ekranda bir butini görürük. Burada 3-qat rabitə birinci karbonla ikinci karbon arasındadır. Alkinlərdən sonra biz qapalı zəncir quruşuna sahib doymuş karbohidrogenlər, yəni sikloalkanları yaxından öyrənmişdik. Sikloalkanların ümumi formulu CnH2n-dir. Sikloalkanlar alkenlərlə siniflər arası izomerdir. Aralarındakı fərq alkenlərin alifatik açıq zincirli, doymamış karbohidrogenlər olması və ən az 2 karbonda sp2 hibridləşmənin mövcud olmasıdır.
Sikloalkanlarda isə bütün karbonlar SP3 hibridləşməsinə sahibdirlər və doymuş karbohidrogenlərdir. Amma qapalı zəncir quruluşu olduqları üçün müvafiq alkanlardan bir hidrogen molekulu qədər fərqlənəcəklər. Sikloalkanların adlandırılması alkanlarla oxşardır. Sikloalkanlarda da alkanlar kimi izomerliklər mövcud olacaqdır. Bundan əlavə sikloalkanlarda alkanlarda olmayan həndəsi izomerlik də mövcuddur. Ekranda sikloalkanların iki nümunəsini görürük. Bu alkanlara nümunə olaraq siklohexan və siklobutan verilmişdir. Siklohexanın tərkibində 6 karbon, hər karbonda isə 2 hidrogen mövcuddur. Amma hər karbon digər 2 karbonla təkqat rabitə ilə birləşmişdir. Nəticədə bütün karbonlar SP3 hibridləşməsinə sahibdir. Butan kimi kiçik karbon sayına sahib sikloalkanlarda isə birləşmə bucağı müəyyən qədər gərginlik altındadır. Çünki bildiyimiz kimi SP3 hibridləşməsinə sahib karbonlarda elektron buludları arasında 109,5 dərəcə rabitə bucağı mövcud olmalıdır. Amma butan, yəni siklobutanın quruluşunda bu mövcud deyildir və karbonlar arasında təxminən 90 dərəcəlik bucaq əmələ gəlmişdir. Bu da karbon rabitələri arasında əlavə gərginlik əmələ gətirir. Bayaq qeyd etdik ki, sikloalkanlar alkenlərlə siniflər arası izomerlik əmələ gətirirlər. Siklopropanın siniflər arası izomeri propen olacaqdır. Hər ikisində 3 karbon və 6 hidrogen mövcuddur. Amma siklopropanda karbonlar SP3 hibridləşməsinə sahibdir, propendə isə 2 karbon SP2 hibridləşməsinə sahibdir. Siklopropanda bütün rabitələr sigma rabitələrdir, propendə isə 1 pi rabitə mövcuddur. Sikloalkanlardan sonra biz siklik karbohidrogenlərin doymamış nümunələrindən aromatik karbohidrogenlər sinifini öyrənmişdir. Aromatik karbohidrogenlər neft sənayesi üçün vacib olan karbohidrogenlərdir. Aromatik karbohidrogenlərin ümumi formulu CnH2n-6-dır. Bu karbohidrogenlərin tərkibində 6 pi elektronundan ibarət spesifik pi rabitə sistemi mövcuddur. Bu spesifik pi rabitə sistemi çox davamlı olduğu üçün aromatik karbohidrogenlərdə digər doymamış karbohidrogenlərə nəzərən əvəzetmə reaksiyaları daha spesifikdir. Aromatik karbohidrogenlərin birləşmə reaksiyaları çox çətin şəraitdə baş verir. Amma əvəzetmə reaksiyaları isə müxtəlif şəraitlərdə çox asanlıqla həyata keçirilir. Aromatik karbohidrogenlər də digər karbohidrogenlər kimi müəyyən izomerliklərə sahibdir. Aromatik karbohidrogenlər mövzusunda biz daha çox benzol karbohidrogenini yaxından öyrənmişdik. Benzolun tərkibində 6 karbon, 6 hidrogen mövcuddur. Gəlin, benzolun tərkibində olan bu spesifik pi rabitə sistemini yaxından tədqiq edək. Gördüyümüz kimi, bütün karbonlar SP2 hibridləşməsinə sahibdir. Bu, o deməkdir ki, hər bir karbonda hibridləşməyən bir pi elektronu mövcuddur. Həmin pi elektron buludları sigma rabitələrin əmələ gəldiyi müstəvinin üstündə və altında yerləşmişlərdir. Nəticə etibarilə müstəvinin altında və üstündə pi rabitə həlqəsi əmələ gəlir. Bu pi rabitə həlqəsi çox davamlı olduğu üçün aromatik karbohidrogenlərin kimyəvi xassələri bu pi rabitənin xüsusiyyətlərinə əsasən formalaşır. Gəlin, mövzumuzun sonunda bir neçə sualla tanış olaq. Sualların birincisində bizdən neçə fərqli maddənin verildiyini müəyyən etməyimiz tələb olunur. Bu sualı həll edərkən biz benzolun və ya aromatik karbohidrogenlərin adlandırılma qaydasına diqqət edəcəyik və onlardakı izomerlik qaydalarını yaxından bilmiş olmalıyıq. Gəlin, maddələri tədqiq edək. Birinci maddəni adlandıraq. Hər hansı bir metilin birləşdiyi karbona 1 deyirik. Sağa və ya sol istiqamətində karbonları nömrələyirik.
Deməli, metilin birləşdiyi karbonların nömrəsi 1 və 4 olacaqdır. Bu maddənin adı 1-4 dimetil benzoldur. Bu maddənin digər bir adı isə para dimetil benzol olacaq. Bu maddənin digər bir adı isə para dimetil benzol olacaq. Növbəti maddəni eyni şəkildə adlandırsaq, onda birinci və ikinci karbonda metil qrupların olduğunu müəyyənləşdirəcəyik. Bu maddənin adı isə 1-2 dimetil benzol olacaq. Və ya digər adlandırma ilə orto dimetil benzol. Üçüncü maddədə isə aromatik həlqəyə birləşən etilen maddəsidir. Bu maddənin adı isə etilen benzol olacaq. Dördüncü maddəmizi də bir əvvəlki nömrələməyə əsasən nömrələsək və adlandırsaq, onda 1-2 dimetil benzol olduğunu müəyyənləşdirəcəyik. Beşinci maddəmizin adı isə birinci maddədə kimi nömrələndirsək, onda 1-4 dimetil benzol olduğunu müəyyənləşdirmiş olacaq. Deməli, nəticə etibarilə ekranda gördüyümüz maddələrdən birinci və beşinci maddələr eyni maddədir. İkinci və dördüncü maddələr eyni maddədir. Üçüncü maddə isə tamamilə fərqlidir. Deməli, ekranda biz sadəcə 3 fərqli maddəni görmüş oluruq. Onda cavabımız C bəndi 3 olacaq. Sağ olun, gələn dərsə qədər. Hello, dear 11th graders. Welcome to our lesson. Hope you are doing well. Today we continue to research the essential organ of our body, our brain. And the topic of our today's lesson is memory from Unit 1, Lesson 2. In order to understand this topic and to be able to understand the reading passages well, let's get acquainted with word file. Okay, chunk. Chunk, a thick, solid piece of something. Commit, perpetrate, carry out, function, set to use. Some people can commit crime or commit a mistake, commit a suicide or immoral act. Effortlessly, in a manner requiring no physical or mental exertion. Explicit, stated clearly in details, leaving no room for doubt or confusion. Sensory, relating to sensation or the physical senses. Implicit, suggested though not directly expressed. Limbic system. Limbic system is a complex system of nerves and networks in our brain involving several areas near the edge of the cortex concerned with instinct and the mood. It controls emotions, fear, pleasure, and anger. Retention. Retention means the continued process, use or control of something. Punctuate. Punctuate, insert punctuation marks in text. And retain. Retain, continue to have something, keep possession of something. To retain, for example, control. So our memory is informational processing system with explicit and implicit functioning that is made up of short-term, long-term memory and sensory processor. You see, dear students, long-term memory, I would like to draw your attention to this diagram. So long-term memory can be explicit episodic, that events happened to you, and semantic general knowledge of the world, and implicit priming or procedural. Let's do exercise number one in your student book. Which of these things do you think improves your memory?
Doing puzzles and crosswords, I think you agree with me. Keeping your brain fit, of course, if your brain is fit, you will have a good memory because they are related to each other. Increasing your heart rate, of course, increasing your heart rate will bring oxygen to your brain and it will improve your memory. Getting oxygen to brain, the same thing. Eating fruit and vegetables, because we know fruits and vegetables contain a lot of vitamins that are necessary for our brain. Listening to classical music, yes, I think that it's okay, it goes to improve our brain. Listening to rock music, I don't think that rock music can improve our memory. Chewing gum, scientists think that chewing gum is good for our memory. And one of the ways, if you don't like caffeine, because caffeine increases your heart rate and sends too much oxygen to your brain. In the morning, if you start your work with a cup of coffee, it makes you strong and it helps you concentrate. But if you don't like coffee, chewing gum can replace it. So you can benefit from chewing gum. Eating fish. We know that eating fish is also useful for our brain, for boosting our memory. Having enough hours to sleep. We know the proverb, early to bed, early to rise makes us healthy, wealthy and wise. Working a lot, as we know that if we have a lot of work to do, if we have too much work to do, we start forgetting things. And stress, children. Stress is the brain's worst enemy. It destroys brain's cells and it damages the area of brain that is involved in formation of new memories and retrieving the old ones. What should we do to make our memory good? We all know the saying, eating fish makes you brainy, and I think that this saying is true. Scientists have discovered that fats found in fish, oily fish like salmon, then sardines or tuna, and as well as in olive oil, make your brain function better and improve your memory. Vitamins A and C found in fruits like strawberries, oranges, red grapes, and vitamins D found in lean meat and in greens are considered as good food for brain. If you don't want to lose your memory as you get older, you should use it. Do a lot of mental aerobics, mental activities to boost your memory, to develop your memory. Physical activities increase blood circulation to your brain and they increase your heart rate, sending oxygen and nutrient to your brain. And if you do a lot of exercises, your brain will function properly, will function better, and you will have good memory. Inventing stories. If you have to learn a big list of words, it's advisable by experts to make a list of words and to invent a story and include all the items in this story. In this way, your remembering process will be productive. You will remember all the words that you have to remember, you have to memorize. Repeating things several times. For example, phone numbers, if you want to learn phone numbers, or for example, account number, it's better to chunk them and group them. And in this way, you will remember very well. Experts think that listening to classical music, especially to Mozart, can help you to organize your ideas clearly in your memory and improve your memory. And another way to make something memorable is think of something visual that associated with it. Think of mental picture and strange picture that you can associate it with.
For example, an Englishman, an English person who is learning the Spanish language, duck for pet, can imagine someone patting the duck on its head. I can share my experience with you. When I try to remember the word, for example, attic, I associated it with the name of my cousin. His name is Natik. And you won't imagine, just fancy how it worked. It worked very well, and I'll remember this word forever. Okay, and as I told at the beginning, doing logical puzzles, crosswords, as you want your body to keep fit, the same is with your brain. You should do a lot of crossword, logical puzzles to make your brain keep fit and to improve, to boost your memory. And the last one, making an effort. I would like to quote Buddha's words, "It's you who must make the effort. Masters only point the way." We always remember the things that we are interested in, and we forget the things that bores us. Maybe that's why boys can remember the names of football teams or remember the results of football teams while they are struggling with the dates from the history lesson. And if you want to remember something, first of all, you should take an active part in this process. You have to focus your attention on remembering consciously. And the most important thing, you should never stop questioning. The more you question, the better it's for you. What are you good and bad at remembering? So what can we remember? We can remember to phone. We can remember when something happened. We can remember someone's phone number, someone's name, for example. We can forget someone's birthday. We can forget to phone someone or to help someone. We can forget about someone, and we can forget about something. We can learn how to make or how to do something. We can learn how to swim. We can learn something by heart, for example, the rule by heart or the poem by heart. We can learn a foreign language. We can remind someone about something, for example, about an appointment, about wedding, about event. We can remind someone to do something, okay? We use here verb. We can remind to phone someone, and we can remind someone of a person. Let's study the difference, children. You remind me of your mother, okay? Or your eyes remind me of your dad's eyes. These are different situations when you remind somebody of someone, or remind of someone, or remind about something, or remind to do something. Okay, recognize. We can recognize a piece of music. We can recognize someone's face. We can recognize someone's handwriting. We can lose a game. You can lose your memory. You can lose your things, money or time. Now let's learn very essential rule. Some verbs in the English grammar can be followed either by a gerund or by an infinitive. Look, like, begin, start. These verbs can be followed by either a gerund or by infinitive. Now let's learn one grammar rule. We can also use remember or forget either with infinitive or with gerund. Let's study the sentences and compare them. Remember to visit the Eiffel Tower. Remember to visit the Eiffel Tower. Here I give advice that you need to remember to visit the Eiffel Tower. Or remember to buy the milk that you have to buy. You have to remember to buy, okay? You can also use the sentence in the past form. I remembered to buy the milk. I remembered I had to buy it, and I remembered that I had to buy the milk. I remembered to do my homework. I remembered because I needed to remember and remembered it. Remember can be used with gerund.
We say, I remember visiting the Eiffel Tower. Pay attention, here I underlined visiting. It means that first I visited the Eiffel Tower and then I remember it, okay, or remembered it. I remembered buying the milk. I bought the milk and I remembered it, or I remember it. I remember paying the electricity bill. I paid the electricity bill and I remember it. Here we focus our attention that we need to do, we have to do. I remember to visit the Eiffel Tower, his advice, or remember to buy the milk. But when I say I remember visiting the Eiffel Tower, it means that I visited and then I remember it now. Okay, the same is with forget. Forget is used either with infinitive or with gerund. I forgot to buy the milk. I forgot to buy. We can't make a cake. We have bad result, okay? Bad outcome. Or my sister forgot to water the plants. They are dead now. Or I forgot to study for my exams and I failed. We can also use forget with gerund. I forgot buying some milk. There is some milk in the fridge. I might have bought, but I forgot. I don't remember buying. Or my sister forgot watering the plants. My sister forgot watering the plants, but they are still alive. They are not dead. She doesn't remember watering the plants. Or I forgot studying for my exam, but I passed it. I don't remember. I might have studied, but I forgot. I forgot studying. Okay, children, pay attention to the difference between them. My sister forgot to water the plants. They are dead now. We have the bad result. But when I say, my sister forgot watering the plants, they are still alive. She doesn't remember. She might have watered them. And this is your assignment, exercise number 4. Put the verb into the correct form, ing or to. Sometimes either form is possible. That is all for today. Thank you very much for your watching, dear children. And I hope that you will take into consideration all my advice, what to do to have a good memory. Be healthy. Bye-bye. Take care of yourselves. Salam değerli 11.ciler. Növbəti coğrafya dərsində hər birinizi xoş gördük. Ötən dərsimizdə coğrafiya ilə bağlı ötən il keçdiyiniz mövzuların təkrarı idi. Bugün isə artıq 11-ci sinif dərsində verilmiş mövzulara başlayırıq. Belə dərslərimizdən ilki kartografik tədqiqat metodları, eyni zamanda coğrafi xəritələrin vizual təhlili ilə bağlı olacaq. Bu dərs sayəsində siz kartografik təsvirlər əsasında hər hansı ərazi haqqında məlumat verəcək, eyni zamanda yer kürəsi və onun ayrı-ayrı hissələrinin təsvirlərinin əhəmiyyətini izah etməyi bacaracaqsınız. Dərsə başlamazdan əvvəl sizə belə bir sualla müraciət etmək istərdim. İnsanlar otaq şəraitində məkan haqqında coğrafi informasiyaları necə əldə edə bilərlər? Bu sualın cavabı üçün sizə hansı vasitələr kömək edə bilər? Gəlin, biz bu vasitələri bir nəzərdən keçirək. Təbii ki, coğrafi informasiyalar ətraf mühit və məkanla bağlı olan informasiyalardır. Və bu informasiyaları biz əldə etmək üçün, otaq şəraitində bu informasiyaları əldə etmək üçün əlimizdə müxtəlif vasitələr olmalıdır. Yəqin ki, siz beyninizdə bir neçə vasitəni düşünmüsünüz. İndi gəlin, onları bir-bir təhlil edək. Bunlara biz kitabları, əlimizdə olan dərslikləri və yaxud da digər ədəbiyyat nümunələrini biz nümunə çəkə bilərik. Eyni zamanda atlaslardan biz müxtəlif informasiyaları əldə edə bilərik. Biz burada xəritələrdən istifadə edə bilərik coğrafi informasiyaları əldə etmək üçün. Həmçinin internet resurslarından istifadə edə bilərik və biz Globusdan da müxtəlif məlumatları əldə edə bilərik. Bütün elmlərdə olduğu kimi, coğrafi elmində də informasiyalar müxtəlif modellər üzərində izah olunarkən daha yaxşı yadda qalır. Coğrafi elmində də özünə məxsus modellər vardır ki, gəlin biz həmin modelləşdirmə nəticəsində əldə olunmuş modelləri nəzərdən keçirək. Burada siz tellurini görürsünüz. Telluri bildiyiniz kimi günəş, yer və ayın səmada hərəkətini əyani şəkildə nümayiş etdirmək üçün istifadə olunan alətdir.
İkinci təsvirdə biz ərazinin üç ölçülü təsvirini görürük. Orada isə üç ölçülü modellərlə ərazinin təsvirləri verilmişdir. Biz bu coğrafi modellər vasitəsilə ətraf ərazi haqqında müəyyən informasiyaları əldə edə bilərik. Coğrafi modellər təbii ki, kartografik modelləşdirmə nəticəsində daha da təkmilləşmiş form olan xəritələrdə öz əksini daha yaxşı tapır və kartografik modelləşdirmənin özünün də müəyyən icra mexanizmi vardır ki, biz bu icra mexanizminə nəzər yetirək. İlk öncə, məkana dair coğrafi informasiyalar əldə edilir, ikincisi, həmin informasiyalar təhlil edilir, üçüncisi, informasiya əsasında xəritələr tərtib edilir. Qeyd etdiyimiz kartografik modelləşdirmə müxtəlif prinsiplərə əsaslanır. Yəni, o prinsipləri sizin diqqətinizə çatdırım. İlk öncə kartografik modelləşdirmə zamanı riyazi əsasa diqqət yetirilir. Riyazi əsas isə əsasən 3 komponentə, kartografik proyeksiyalara, miqyasa və dərəcə toruna əsasən müəyyən edilir və həmin göstəricilərdən istifadə etməklə ərazinin xəritələri tərtib olunur ki, riyazi əsasın nəzərə alınması, yəni kartografik modelləşdirmə zamanı riyazi əsasın nəzərə alınması ən vacib amillərdən hesab olunur. İkincisi, kartografik generalizasiya prinsipidir ki, bu prinsipi biz nəzərə alaraq ətraf ərazilərin təsvirində, xəritələrə informasiyaların yerləşdirilməsində məzmundan və miqyasdan asılı olaraq deməli, coğrafi obyektlərin seçilməsidir ki, biz bunu mütləq nəzərə almalıyıq. Üçüncüsü isə kartografik işarələrdir ki, burada xəritələr tərtib olunan zaman şərti işarələr mütləq istifadə olunur ki, ətraf ərazilər haqqında ümumi məlumat əldə etmək mümkün olsun. Ötən tədris ilində siz coğrafiyada istifadə olunan bir sıra tədqiqat metodları haqqında məlumatlar əldə etmişdiniz. Burada ənənəvi və müasir tədqiqat metodları var idi ki, ənənəvi metodları kartografik, tarixi, müqayisə metodu, çöl tədqiqatı, ekspedisiya metodu aid idi. Müasir tədqiqat metodlarına isə riyazi statistik, coğrafi modelləşdirmə, coğrafi proqnozlaşdırma, aerokosmik və coğrafi informasiya sistemləri tədqiqat metodları daxil idi. Və bu tədqiqat metodlarının içərisində olan kartografik tədqiqat metoduna xüsusi diqqəti cəlb etmək istəyirəm. Biz bugün əsasən kartografik tədqiqat metodu haqqında məlumat verəcəyik. Kartografik tədqiqat metodunun özünün müxtəlif təhlil üsulları vardır. Bu təhlil üsullarına vizual təhlil, kartometrik təhlil və qrafik təhlil aiddir. Bugünkü mövzumuz əsasən vizual təhlillə bağlıdır. Vizual təhlil adından məlum olduğu kimi görüntünün xəritədə aydın şəkildə görülən coğrafi obyektlərin şərti işarələrin köməyi ilə oxunulmasıdır. Kartometrik təhlildə artıq biz müxtəlif xəritələr üzərində ölçü işləri aparıb, biz təhlillərimizi apara bilərik. Eyni zamanda qrafik təhlil vardır ki, coğrafi hadisə və proseslər müxtəlif qrafiklərin köməkli ilə xəritələrdə təsvir olunur ki, onların oxunulması qrafik təhlillə bilavasitə bağlıdır. Vizual təhlil görüntü təhlilidir və bu görüntü təhlilində biz əsas hansı ardıcıllıqla məlumatları ifadə etməliyik. Bax, bunun da bir qanuna uyğunluğu vardır ki, biz bunlara mütləq diqqət etməliyik. İlk öncə, vizual təhlildə xəritənin riyazi əsasını müəyyən etməliyik. Xəritənin riyazi əsasını əsasən biz nəyə görə müəyyən eləyə bilərik? Miqyasa, eyni zamanda dərəcə toruna görə müəyyən eləyə bilərik. Və burada da biz xəritənin hansı miqyasda tərtib olunduğunu, eyni zamanda onun hansı koordinatlar arasında yerləşdiyini biz aydın şəkildə görə bilərik. İkincisi, xəritədə obyekt və hadisələrin təsvir olunduğu üsulu, yəni kartografik üsulları biz orada qeyd etməliyik. Üçüncüsü, ərazinin ümumi coğrafi səciyyəsi verilir və sonda həmin təhlilin funksiyasından asılı olaraq, məqsədindən asılı olaraq biz ümumi nəticə çıxararaq həmin təhlilin sonunda onları qeyd edirik. Və dərsimizdə Quba-Xaçmaz İqtisadi Coğrafi rayonunun həm fiziki xəritəsinin vizual təhlili əks olunmuşdur, həm də siz orada iqtisadi xəritənin, yəni sənaye xəritəsinin vizual təhlilinin ardıcıllıqlar üzrə qeydini görə bilərsiniz. Həmin qeydlərə əsasən isə bizim tapşırığımız nədən ibarət olacaq? Lənkəran-Astara İqtisadi Coğrafi rayonunun həm fiziki xəritəsi üzərində siz coğrafi təhlil aparacaqsınız, vizual təhlil, eyni zamanda sənaye xəritəsi üzərində vizual təhlillərini aparacaqsınız. Bugünkü dərsimizdə biz əsasən vizual təhlil haqqında müəyyən qədər informasiya verdik.
Növbəti dərsdə isə kartometrik təhlil və qrafik təhlillər haqqında bir sıra məlumatlar verəcəyik. Dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək. Diqqətinizə görə sağ olun.